Prezident İlham Əliyev Kuba Respublikasının ölkəmizə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Carlos Enrique Valdés de la Concepción'un etimadnaməsini qəbul edib. İki tərəfli münasibətlərimizin uğurla inkişaf etdiyini vurğulayan dövlət başçısı qeyd edib ki, Azərbaycanla Kubanın beynəlxalq təşkilatlarda o cümlədən BMT və qoşulmama hərəkatında əməkdaşlığı ölkələrimizin bir-birinə həmişə dəstəkləməsinin yaxşı nümunəsidir. Dövlət başçısı iqtisadi, mədəni, tibb, idman və digər sahələrdə iki tərəfli münasibətlərimizin inkişafı üçün yaxşı perspektivlərin olduğunu vurğulayıb. Ənənəvi sahələrdən başqa yeni sahələrin investisiya imkanlarının müəyyənləşdirilməsinin önəmini qeyd edib. Səfir ölkələrimiz arasında mövcud olan yüksək səviyyəli siyasi əlaqələrə əsaslanaraq iqtisadi, turizm və digər sahələrdə əməkdaşlığın genişlənməsi istiqamətində səylərini əsirgəməyəcəyini bildirib.